Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Pensiyaya çıxmış şəxsin pensiyasının yenidən hesablanması üçün hər hansı bir əsas olmalıdır? Pensiyanın yenidən hesablanmasına əsas yoxdursa, vətəndaş müraciət etdikdə mövcud pensiya məbləği və hesablama qaydası izah olunur. Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyəti Sədrinin Mavini Səfər Mehdiyev bildirib. Onun sözlərinə görə, vətəndaş da bəzən düşünür ki, özünün hesablaması daha düzgündür və yenidən müraciət edir. Başqa əsas olmadığı üçün məcburi eyni hesablanmanı göndəririk. Pensiyaların yenidən hesablanması bu hallarda olur. Hər il pensiyaların indeksləşdirilməsi baş verir. Bu avtomatlaşdırılmış qaydada həyata keçirilir. Bu il bu rəqəm 11,4% artırılıb. Pensiyaların hesablanması proaktiv qaydada həyata keçirilir. Burada 25 il sığorta stajı götürülür və bəzən vətəndaşın sığorta stajı daha çox olur. Vətəndaş yenidən stajı təsdiq edən sənədləri təqdim edir və yenidən hesablanma aparılır. Azərbaycanda koronavirus infeksiyasına 1213 yeni yoluxma faktı qeydə alınıb, 2104 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Oxu24.com-a verilən məlumata görə analiz nümunələri müsbət çıxan 21 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 320322 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 291564 nəfər müalicə olunaraq sağalıb, 4538 nəfər vəfat edib. 24220 nəfər aktiv xəstə sayı təşkil edib. Qeyd edək ki, son günlərdə koronavirus infeksiyasına yoluxma sayısı azalan qrafikada davam edir.